Öyleme. Hep ayağına iyi yazık sana baba. Öz ayağıyla ölüme gir. Eleme. Elə deyə. Bundan sonra bədbaxt oldun, ey sən, həyatın putsu oldu, ey sənin. Ay loğ, kül sənin başıma, kül. Həyatım. Neynirsən? Heç nə, toy kasetimizə baxıram. Dur, get qabları yu, toy kasetimizə baxır. Dur. Kinom yarım çıx qalıb burada. Hər. Cahayı. Simiçka da gətir mənə.